Bugün sizi Cherry'den maraqlı bir avtomobillə tanış edəcəm. Çünki indiyənə qədər biz Cherry'den yalnız crossoverləri göstərmişik. İndi isə sedanlar zamanıdır. 5, 6, 7, 8 bu saymaq deyil. Bu Arizon'un model siyasıdır ki, 8 artıq daha yuxarı komplektasiyalı və daha böyük avtomobildir. 5 isə bizim qarşımızdadır. Söhbət Cherry Arizo 5-dən gedir. Xoşunuz gələcək. Ekonom sinifə aid olan avtomobillərdə bu segmentdə daha çox dizaynla oynayırlar. Çünki ekonomda siz daha yuxarı mühərrik, daha çoxlu elektronika verə bilmirsiniz. Çünki onun maliyyəsi, yəni maya dəyəri artmağa başlayır. O zaman nə edirsiniz? Onun dizaynla oynamağa başlayırsınız və dizaynını daha cəlb edici etməyə başlayırsınız ki, soruşsunlar ki, bu nə maşındır, bu nə maşındır, bu nə maşındır. Bu Cherry Arizo 5-dir. Və radiator barmağında olan Cherry logosu. Məsələn, mən onların yerinə olsaydım, bu Cherry logosunun indi tendensiyada olan nədir? Üstü bağlı olmasıdır. Yəni, qabarıqsız logo edərdim və bir qədər balacalaşdırardım. Yəni, mənə görə bu çox böyükdür. Amma radiator barmağlığına və işıq sisteminə baxdıqda görürük ki, müasir dizayn tendensiyalarından istifadə olunub. Yəni, bu avtomobili dizaynla tuturlar. Amma əslində bu avtomobili dizaynla əlavə həm də qiyməti maraqlıdır. Yəni, heç 30 min deyil bu avtomobilin qiyməti hal-hazırda. Cherry Bakı mərkəzində o avtomobilin qiymətini də ekranlarınızda görürsünüz və uyğun şərtlərlə də əldə edə biləcəksiniz. Beləliklə, dizaynda nə görürük? Nikeli andıran, amma plastik olan radiator barmaqlıqları, LED işıqlar, burada LED gündüz işıqlar və uzaq vuran və yaxın vuran işıqlar isə lupalı, sarı, halogen işıqlardır. Keçirik arxa hissəyə. Avtomobilin arxa dizaynına baxırsa, burada unikallıqdan da söhbət gedə bilməz, çünki bu sinifdə adətən eyni dizayn fəlsəfəsindən istifadə edirlər. Bizim xoşumuza gələ biləcək nədir? Arxa LED stoplardır. Həmçinin səs boğucuların biraz sportiv andırılmasıdır. Yəni, bunu həm də plastik nikelə bənzər haşiyyəyləndir. Amma ümumilikdə baxanda bütün ekonom klaslar bu cür dizaynda olurlar. Yəni, avtomobilin dizaynında söz ola bilməz. Avtomobilin yanından baxırıqsa, siz indi ekranlarınızda avtomobilin bütün tam ölçülərini görmüş olursunuz. Tam disklərdir, yəni bu kalpak deyil. Hətta bəzən avtomobillər var ki, daha yuxarı segmentdə və daha bahalıdırlar. Baxırsan ki, adi təkərdir və üstünə bir dənə də kalpak vurulur. Burada tam yüngül lehimli disklərdir ki, bu avtomobilin artıq digərlərindən üstün qıla bilir. Keçirik ikinci sıraya. Hoppa, bu ayrı məsələ. İkinci sırada əyləşəndə heç də ekonomda əyləşmədiyimizi düşünə bilərik. Yəni, bu ekonom sinif salonu, heç də ekonom sinif salonu deyil. Arxa havalandırma sistemi var, bir dənə burada cib var, bir dənə 101 olsaydı əli olardı. Nəcəb eləməyiblər Çinlilərdən çıxmayan iş. Avtomobilin oturacaqlarında süni dəridən istifadə olunub, yəni dəri əvəzləyicidir. Həmçinin dirsək altı, yəni əyləşdiyim zaman heç də o qədər də ekonom klas avtomobilə sizə xatırlatmayacaq. Kifayət qədər də geniş məsafə var, həm baş məsafəsində, həm də ayaq məsafəsində. Belə, yəni bu avtomobildən biz başqa arxada nə gözləyə bilərik? Məncə, qalan şeylər hamısı öndədir. Çox maraqlı, paradoksal bir avtomobildir bu. Paradoksal nəyə görə? Birincisi, start-stopu yoxdur. Yəni, biz bu sadəcə bu cür işə salırıq. Amma avtomobilə uzaqdan düyməni basmaqla qapısını blokdan aça da bilərik, bağlaya da bilərik. Maraqlı bir şeydir. Üstə gəl, CVT sürətlər qutusudur. Bunların hamısı plastikdir. Plastikdir, yumşaq dəri çəkilmiş bir alətlər panelidir. Bu tərəfdən də belə qara, ağın içərisində qara dizaynla qapılarda istifadə olmuş xətlərdir. Axtarsaq, deyəsən, burada ambient lights da tapa bilərik. Axtarsaq, 10 düyümlük multimedia sistemidir, həm rəqəmsal, həm də analog alətlər panelidir, mexaniki, aşağı, yuxarı iki zonaya dəyişə bilən sükandır, amma ön oturacaq elektron qaydada nizamlanır.
çox maraqlıdır. Yəni daha bunu da store stopu da qoysan da əla olardı. Amma ümumilikdə 29 min, yəni 30 minə heç olmayacaq bir avtomobildə olacaq bir çox elementlər var. Hansı ki avtomobili daha sizin gözünüzdə daha urvatlı edir. Atam demiş ki, həm ekonom, həm də sport sürüş sisteminə malikdir. Stəkan qabıdır. Bura telefonumuzu yerləşdirə bilərik və bir dənə 2 dənə USB, bir dənə USB və bir dənə də 12 voltluq enerji yığmaq üçün bir yerimiz var. Havalandırma sistemini piano şəklində etmək istəyiblər, axıra qədər eləməyiblər. Yəni burada həm də havalandırma sistemini biz işıq kimi görürük və sensorlıdır. Multimediyadan danışırıqsa Apple CarPlay və Android Auto-nu dəstəkləyir. Avtomobilinizdə radio sistemi də DAB-dır, FM DAB. Yeni yayım sistemini dəstəkləyir. Məncə güzgü bax bu cür. Bunu da elədi. Lüku da var ha. Lüku da var. Yaxşı da. Deməli belə 1.5 sadə atmosfer mühərrik, hamımızın xoşuna gələn mühərrikdəndir. Sükanın altını belə kəsiblər. Sportiv ruhu əks etdirmək üçün ki, düzdür, 1.5 motor, 109 at gücü, burada idmandan söhbət gedə bilməz, amma burada eko və sport ayarları da var ki, avtomobili o ayarlarda idarə etmək olar. İlk təəssürat nədən ibarətdir? Oturacaqlar eko dəridən çəkilib və bir yumuşaqlığı var. Üstə gəl. Sükan elektrik gücləndiricidir. Yaxşı. Yaxşı. Çox yaxşı. Yəni fikir verdisə çox rahatlıqla sükan bizim istəklərimizə tabe idi. Yəni sükanla bağlı sual yoxdur. Keçdi. Qaldı mühərrik. İndi hal-hazırda bizdə kondisioner işləyir. Keçirdi sporta. Qəşək. Əla. Hələ mən burada şey də vurmuşam ha. Lüku da. Yəni çox xoşuma gəldi. Bu ekonom sinif üçün olan avtomobildir. 1.5 sadə atmosferdir. CVT sürətlər qutusu. ...92 benzinlə işləyir, 1.5 atmosfer mühərrik, sadə atmosfer. Bunun Çin bazarı üçün turbo mühərriki var, amma bizdə birisi də turbo ilə bağlı o qədər belə adamların şübhələri var ki, bu biraz insanları düşündürür. Yəni turbo motoru keçəndə düşündürür, amma bütün dünya turbo motoru keçib artıq. Kiçik həcimli, məsələn 1.5 turbo olanda o artıq 2 litr yarımlığın 3 litrlik avtomobilin də gücünü verə bilir. Yəni təbii ki, baxır o turbo mühərrikin istehsalçısına. Yəni bu baxımdan bu avtomobil o qədər də turbo mühərriklə olsa pis olmaz. Çox yaxşı olar. Yəni burada problem deyilən bir şey yoxdur. Amma indi bizdə sevirlər sadə atmosfer. Qoy olsun sizə sadə atmosfer. Yo. Mənim belə idarə etməsi çox xoşuma gəldi. Belə, yəni mənim başqa bir əlavə edəcəyim yoxdur bu avtomobilə. Bu avtomobil kimlər üçündür, onu da deyim. 29.900 manata. Gənclər üçün, hansı ki ekonom sinif avtomobil axtarırlar. Həm də avtomobilin vidi olsun. Deyirlər ki, məsələn, görünsün də, yəni axında gedəndə bilinsin də. Xarizması da olmasa, heç olmasa görüntüsü olan bir avtomobil olmalıdır. Biz xarizmalı avtomobilləri daha yuxarıq segmentdə gözləyirik. Məsələn, Arizo 8 daha xarizmatik avtomobildir. Amma onun segmenti daha çox Camry segmentidir. Amma deyir ki, dizayn olsun, axında boz olmasın, seçilsin. O zaman o gənclər üçün Arizo 5-i məsləhət görə bilərik. Yəni, məsələ ondan ibarətdir ki, siz bir avtomobil alanda hansı məqsədlərlə almaq istəyirsiniz? Kiçik ailələr və ya yenicə evlənənlər, 30 min pulları var, təzə maşın almaq istəyirlər. Çerinin mühərrikləri isə, bilirsiniz ki, Tiggo 8 ilə bağlı biz video çəkəndə dedik ki, 1 milyon kilometr zəmanət verilmiş mühərriklərdir. Yəni, Çeri mühərrik istehsalında dünya liderlərindən biridir. Özü istehsal edir mühərriki. Öz mühərrikləridir. Bu baxımdan Çerinin
Arizo 5'i alanda müəllik ilə bağlı problem yaşamayacaqsınız. Sizə çox, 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 çox rahat olacaq bu avtomobillə. Ona görə tövsiyəm, ən birinci tövsiyəm ondan ibarətdir ki, bu avtomobil sizə yeni evlənənlərə, subaylara, gənclərə, ilk avtomobil sahibi olmaq istəyənlər üçün, ilk sürücülük praktikası olmaq istəyənlər üçün ideal seçimlərdən biridir. Qiymət də ki, üstündədir də 29.900 manatı. Siz necə fikirləşirsiniz? Chery Arizo 5 haqqında fikirləriniz maraqlıdır. Yazın gəlsin.